Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugünkü proqramımızın qonağı özü Almanya'da yaşasa da daim vətən həsrəti ilə, vətən qeyrəti ilə yaşayan birisidir. Onu siz yəqin ki 90-cı illərin Milli Azadlıq Hərəkatında olanlar da gözəl tanıyır. Yəqin ki tarixçilər də gözəl tanıyır. Amma bir də Kanal 3 izləyiciləri onu yaxşı tanıyırlar. Əvvəlki verilişlərimizdə bir ziyalı mövqeyini eşitmişik. Bugün Almanya'da yaşayan soydaşımız tarixçi, eyni zamanda dövlət və ictimai xadim kimi də onu təqdim edirəm. Ələsgər Siyablı bugünkü verilişimizi qonaqdır. Ələsgər bəy, xoş gördük. Xoş gördük, Rüfət bəy, sağ olun. Kanal 3 studiyasını sizi görməyə şadıq. Sağ olun. Ələsgər bəyin müəllifi olduğu Dünya tarixinin Turan dövrü adlı, bax bu mühteşem kitabı müşahidə etdiyiniz kimi, mən rejissorumuzdan xahiş edəcəm ki, bu kitab haqqında Ələsgər bəylə danışarkən bu kitab haqqında ətraflı məlumat da versin. Dünya tarixinin Turan dövrü əslində Ələsgər bəy, bizim tarix şünaslığımızda çatışmayan nəslənlərdən biri də zaman-zaman, istər Sovet dönəmində, ümumtürk tarixinin öyrənilməməsi idi. Bəlkə də bunda bir qərəz də var, bir ideoloji faktorlar da var. Mən kitabı oxumamışam, kitab yeni çatdan çıxıb, belə təqdimatı da olmayıb əslində. Birbaşa studiyada Ələsgər bəylə görüşdük və çox istəyərdik ki, öz dilindən dünya tarixinin Turan dövrü, hardan yarandı bu zərurət, bu yazmaq? Təbii ki, onu Ələsgər bəy özü bilir, biz zərurətin olduğunu bilirik. Hər zaman vacibdir, amma Ələsgər bəy bu missiyanı nədən öz öhdəsinə götürdü bir tarixçi kimi? Bir alim kimi. Buyurun Ələsgər bəy, söz sizin. Sağ olun Rüfət bəy. Bəli, çox bir aktual bir mövzudur. Əsərimin adı Dünya tarixinin Turan dövrüdür. Bu əsəri təxminən 4 il ərzində yazıb ərsiyə gətirmişəm. Əsərin yazılmağında nəinki Azərbaycan tarixşünaslığına, eyni zamanda Türkiyə tarix elminə, hətta Rusiyanın tarix elminə məlum olmayan, Avropanın arxivlərində saxlanan və yalnız bircə dəfə nəşr olunan bir çox kitabların, elmi məqalələrin, deməli, elmi məqalələrdən istifadə edərək ərsiyə gətirmişəm. Ona görə mənbələrin çoxu heç bir, nə Rusiyada, nə Azərbaycanda və nə də Türkiyədə mənbələrin bir çoxundan istifadə olunmuyor. Əlbəttə, bu bir zərurətdir. Turan tarixini qələmə almaq çox ağır və məhsuldar, məsuliyyətli bir işdir. Lakin mən buna bir cəsarət elədim. Çünki mən özümü Azərbaycanın böyük siyasi xadimi, milli lideri, Azərbaycan tarix elminin inkişafında da özünə məxsus rolu olan Əbülfəz Elçi bəyin tarixçilik məktəbinin davamçısı hesab edirəm. Əbülfəz Elçi bəy, Əbülfəz müəllim hələ 70-ci illərdə tarix fakültəsində müəllim işləyərkən mənə il yarım ərzində tarix elminin incəliklərini, sirlərini tədris edib, öyrədibdir. Və bugün mən malik olduğum o tarix elmi bilgilərinə görə rəhmətlik müəllimim Əbülfəz müəllimə borçluyam. Və dünya tarixinin Turan dövründə öz əksini tapmış ideyaların bir çoxunun deməli, müəllifi Əbülfəz müəllimdir desək yanılmarıq. Əbülfəz müəllimin özü də Azərbaycanın təkcə deyil, qədim türklərin, Turanın tarixinə aid bir çox dəyərli fikirlərin müəllifidir. Azərbaycandan başlayan tarix, bütün Azərbaycan yolundakı fundamental əsərlərində tezis şəklində Turan tarixini, qədim türk tarixini, Azərbaycan tarixinin bir çox məsələlərini tezis şəklində deməli, izah etmişdir, öyrənmişdir və bizə öyrətmişdir. Dünya tarixinin Turan dövrü ifadəsi mənə məxsus deyil. Bu ifadə 18-19-cu əsrlərdə yazıb yaratmış həmin dövrün görkəmli tarixçiləri, astroloqları, sumerşünasları, lingvistlərinin ifadəsidir. Onlar dünya tarixinin qədim dövrünü öyrəndikləri zaman belə bir nəticəyə gəlmişlər ki, Sami və Hind Avropalılar, yəni Ari irqi tarix səhnəsinə qədəm qoymadan 1000 illər öncə dünyanı məskunlaşdıran əsas etnos, super etnos, turlar, turanlar və yaxud da ön türklər olmuşlar.
18-19. Əsr, o böyük tarixçilərin gəlmiş olduğu nəticə bundan ibarətdir. Ona görə də onlar öz əsərlərində bəşər tarixinin qədim dövrünü Turan dövrü adlandırırlar. Və öz belə bir fikir, ideya irəli sürürlər ki, bəşər tarixinin ilkin mədəniyyətinin ruh şeymləri, təşrar edirəm ki, Sami və Hind-Avropa Ari irqi tarix səhnəsinə qədəm qoymadan öncə Turanlılar ön türklər tərəfindən yaranmışdır, yaradılmışdır və tarixin sonraki inkişaf prosesində tarix səhnəsinə qədəm qoyan Samilər, Hind-Avropa və yaxud da Arilər Turanlıların ilkin əsasını qoyduğu bəşər mədəniyyətini sonradan inkişaf etdirmişlər. Yəni, bəşər mədəniyyətinin yaradıcıları Turanlılar, Turanın sakinləri, ön türklər olmuşlar. Və ona görə də mən o böyük bilim adamlarının, sumerşunasların, tarixçilərin ki, yazıb yaradıblar, onların ifadəsini əsas götürərək kitabın adını Dünya Tarixinin Turan Dövrü adlandırdım. Turana qarşı münasibət, Turan tarixinə qarşı münasibət həmişə qərəzli olmuşdur. Və o böyük tarixçilər, onların sırasında Julius Oppert, François Lenormand, Mortmann və digər böyük tarixçilər, eyni zamanda Samuel Kramer kimi böyük tarixçilər, Sumeriyalılar, Turanizm nəzəriyyəsinin əsasını qoymuşlar. 18-19. Əsr və 20-ci əsrin əvvəllərində Turanizm dünya tarixşünaslığında öndə gedən əsas cəryanlardan biri idi. Bu cəryanın əsas mahiyyəti ondan ibarət idi ki, qeyd elədiyim kimi, bu böyük bilim adamları dünya tarixinin ilkin dövrdə yaradıcılarının tarix səhnəsinə qədəm qoyan ilk mədəni insanların Turanlılar, on türklər, ön türklər olduqlarını öz əsərlərində təkcə Sumer, Assur və digər qədim dillərin yazılan əsərlərin etimologiyası ilə deyil, eyni zamanda etnografik, arxeoloji dəlillərə əsaslanaraq da Turanizm nəzəriyyəsinin əsasını qoymuşlar və əsaslandırırlar ki, bütün elmi faktlar, elmi dəlillər bəşər tarixinin ilkin dövrünün məhz Turan adlandığını dəlillərlə sübut etmişlər. Yəni, sivilizasiyanın başlanğıcı Turandırmı? Yəni, bu, belə bəli, bir anlaşılır. Bəli, bu mənim fikrim deyil. Həmin böyük alimlərin gəldiyi nəticə ondan ibarətdir ki, dünya sivilizasiyasının kökünü, onun yaradılışının, onun ruşeminin kökünü Turanlılar qoymuşlar, ön türklər qoymuşlar və onların yaşadığı məkan ən qədim dövrlərdən etibarən Turan adlanmışdır. Məkan deyərkən hansı coğrafiya? Bu çox maraqlı sualdır, Rüfət bəy. O dövrün o böyük bilim adamları belə bir nəticəyə gəlirlər ki, Turanın tarixi bir neçə mərhələdən ibarətdir. Onun ilkin tarixi Altaylardan başlamış Ural dağlarını əhatə edən ərazidə başlanmışdır. Turan, Turlar öntürk super etnosu Altay-Ural dağları ərazisində tarixən təşəkkül tapıb. Bir irq kimi, bir etnos kimi. Orada ilkin mədəniyyətin rüşeymini qoyublar. Lakin sonraki dövrlərdə çox təəssüflər olsun ki, xüsusən də Sovet Rusiyası dövründə həmin ərazidə aşkara çıxan o qədim arxeoloji artefaktlar, dəlilləri türklərə, turanlılara deyil, ön türklərə deyil, güya Hind-Avropalılar, İran dilli sakinlərə mənsub olduğu haqqında yanlış tezislər, fikirlər irəli sürmüşlər ki, bunlar da elmi gerçəkliyi tərif edilməsindən ibarətdir. Avropanın o böyük bilim adamları 18-19. Əsrdə Sibirin cənubunu, yəni Altaylardan başlamış Ural dağlarına qədər ki, o ərazini, böyük ərazini birinci Turan adlandırdılar. Ki, Turan super etnosu, ön türklər, ön türk super etnosu ilk dəfə ilk kimi orada təşəkkül tapmışlar. Onlar sonra Qazaxıstan üzərindən, deməli, cənuba doğru hərəkət etmiş, bizim indi Türkistan adlandırılmış ərazidə məskunlaşdırmış və orada min illər ərzində çox inkişaf etmiş bəşər uyğarlığının əsasını qoymuşlar. Bəli. Və onların bir qolu sonradan, deməli, Turandan, ikinci Turan adlanan Türkistandan müxtəlif səbəblər üzündən hərəkət edərək bir qolu qərb, İran yaylası üzərindən qərbə doğru getmiş,
Digər qolu isə şərq tərəfə, indiki Hindistan intrayı övzəsinə doğru hərəkət edir. Orada da Harappa, Mohenjo-Daro mədəniyyətinin əsasını qoymuşlar. Qərbə doğru hərəkət edən Turanlılar isə, ön türklər isə İran yaylası üzərindən, deməli Mesopotamiyada Zagros dağları ətrafında və iki çay arasında möhtəşəm mədəniyyətin əsasını qoymuşlar ki, o mədəniyyətin yaradıcıları da sonradan bizə məlum olan Sumerlər olmuşlar. Sumerlər. Çox gözəl. İzləyicilərin bir daha nəzərinə çatdırıram ki, bugünkü verilişimizin qonağı tarixçi Ələsgər Siyavlıdır. Ələsgər bəy haqqında mən verilişin əvvəlində məlumat verdim. Əziz izləyicilər, Azərbaycanda test üsulun bərpa edilməsində Ələsgər bəyin də özünə məxsus rolu var. Elə o ilk test imtahan verənlərdən biri də mən kimi həmişə Ələsgər bəyə ruhu şad olsun deyirik. Bu günlər Vurğun bəyin də doğum günüdür. Ruhu şad olsun. Başda da Əbülfəz Elçi bəy olmaqla. Belə Elçi bəyə istinad etdiniz. Mən o suala qayıdacağam Elçi bəy ilə bağlı, Azərbaycan elminə verdiyi töhfələrlə bağlı. Amma mövzudan çıxmamaq üçün kimlər Turan düşüncəsinə qarşı belə qərəzli yanaşırdılar? Mən istəyərdim ki, bu haqda söhbətimiz davam edək. Çox maraqlı sualdır. Bir haşiyə çıxım ki, Əbülfəz Elçi bəy öz tarixi həsr Türklərin qədim tarixinə həsr olunmuş əsərlərində belə bir fikirə istinad edir ki, dünyanın ən böyük Sumeriloqlarından biri olan Samuel Kramer yazırdı ki, dünya tarixi Sumerdən başlayır. Əbülfəz Elçi bəy Turan tarixini, Türkistanın qədim tarixini arxeoloji, etnoloji cəhətdən öyrəndikdən sonra və Sumer tarixini dərindən öyrəndikdən sonra belə bir fikirə gəldi ki və öz kitablarında da bir qırmızı xəttlə bu keçir ki, dünya tarixi Sumerdən deyil, Turandan başlayır. Ona görə ki, Əbülfəz Elçi bəy əsaslandırır ki, Turandan öncə qeyd elədiyimiz kimi hərəkət edən ön türklər, daha doğrusu Turanda bəşəriyyət mədəniyyətinin, uyğarlığının əsasını qoyan ön türklər, turlar, hərəkət edərək öncə Azərbaycana gəlmiş, min illər ərzində burada məskunlaşmış, burada böyük bir mədəniyyətin əsasını qoymuş, ondan sonra deməli Mesopotamiya tərəfə, Cənuba tərəfə hərəkət edərək orada yeni bir mədəniyyətin yaradıcıları olmuşlar, Sumer mədəniyyətinin yaradıcıları olmuşlar. Ona görə də Əbülfəz Elçi bəy hesab edir ki, Sumer mədəniyyətinin yaradıcıları, Sumerlərin özləri də Turanlılardır, yaradıcıları Türkistandan, yəni bizim Türkistan adlandırdığımız Turandan gələn ön türklər olmuşlar. Onlar Azərbaycanda da bu böyük mədəniyyətin əsasını qoymuşlar. Hətta bir çox bilim adamları, eyni zamanda Çix əsilli Sumeroloq Praşet yazır ki, Turanlılar Türkistandan, Turandan gəlib Azərbaycanda yerləşdikdən sonra Əbülfəz Elçi bəydən fərqli olaraq yeni bir baxışdır. Sonra burada metalçılıqla, çünki Cənubi Qafqaz metalçılıqla zəngin olan mədənlərə sahib idi. Sumerlər burada metalçılıqla məşğul olmuş, metal istehsalı, emalı ənənəsinə sahib olduqdan sonra bu ənəni, metalçılıq ənənlərini özləri ilə Sumerə aparmışlar. Ona görə də Praşekdə Əbülfəz Elçi bəy kimi Azərbaycanı Sumerlərin mədəniyyətinin inkişaf etdirildiyi ikinci bir mərkəz hesab edirdi. Çox gözəl. Sizin indi o sualınıza gəlim. Onu mən izah eləmin. Niyə Turanizm, o Turana qarşı çıxırlar? Çox maraqlı bir mövzudur. Bəlkə bu faktların bir çoxunu bilmirlər. Biz elə ayna tutmaq istəyirik də gerçəyi. 18-19-cu əsr dövründə məşhur Sumeroloqlar ki, Sumer tarixini, ön Asiyanın digər ön türk xalqlarının, Kassilərin, Qutilərin, Midiyalıların və s. tarixini öyrənən böyük bilim adamları kimi Turanizm nəzəriyyəsinin əsasını təşkil etmişlər. Bu haqda çoxlu əsərlər yazmışlar. Lakin bu əsərlərə qarşı münasibət 2-ci dünya müharibəsindən sonra tamamilə dəyişildi. Turana, onun tarixinə, Turanizm nəzəriyyəsinə qarşı münasibətdə yeni bir Avropa mərkəzçilik, Avropa sentrizm deyilən bir nəzəriyyə irəli sürüldü. Bu nəzəriyyənin əsas mahiyyəti ondan ibarət idi ki,
dünya sivilizasiyasının mərkəzini, əsasını, kökünü Turanlılar, ön türklər, Sümerlər deyil, Samilər və ya Hind-Avropalılar qoymuşlar. Ona görə də 1944-cü ildə bu məsələdə ən kəskin mövqe tutanlardan biri də Sovet Rusiyası dövründə mövcud olmuşdur ki, Sovet Rusiyası dövründə tarix elmi bir ideoloji silah idi, istismar elədiyi, işğal etdiyi xalqlara qarşı. 1944-cü ildə Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsi xüsusi bir qərar qəbul etdi. Bu qərara əsasən, deməli, Türk Cumhuriyyətlərinə SSR-in tərkibində mövcud olan, yaşayan xalqların tarixinə münasibət köklü surətdə dəyişilməlidir. Bu xalqların özlərini qədim Turana, Saklara, Qutilərə, Kassilərə bağlanması tendensiyası bir dəfəlik tendensiyasının qarşı bir dəfəlik alınmalıdır. Ona görə də xüsusi qadağalar gəldi. Bir çox bilim adamları həm 30-cu illərdə, həm 40-cı illərdə bu məsələ ilə əlaqədar olaraq Panturkist adı ilə damğalandılar və çoxsu həbs olundu ki, onların bir çoxunu siz tanıyırsınız. Lev Gumilyovu, başqalarını, Ksenofontovu, Yakutiya böyük tarixçisi, ondan sonra hətta bir çox Rus əsirli belə tarixçiləri məhkum etdilər Panturkizmə görə və Türk xalqlarının öz köklərini qədim tarixə, ön türklərə bağlamağı yasaq olundu. Hətta türklərin Dədə Qorqud, Alpamış, Manas və başqa bu kimi tarixi şuuru özündə daşıyan eposların, dastanlarının öyrənilməsi də qadağan edildi. Tədqiq olunması da qadağan edildi. Necə Mahmud Qaşqarı da qadağan edildi. Bəli, tamamilə doğrudur. Hətta Mahmud Qaşqarıya görə bir neçə insanlar hətta necə qətl edildi və yaxud da edam edildi, özlərini öldürdülər. Yəni belə bir faktlar da mövcuddur. Təkcə bu məsələ təkcə bununla bitmədi. Çünki qədim türklərin tarixinin öyrənilməsinin mərkəzi Rusiyada olmaqla yanaşı, digər ən önəmli mərkəzlərdən biri Türkiyə Cumhuriyyəti idi. Və bu işin başında 20-ci illərdən etibarən başında duran Mustafa Kemal Paşa Atatürk idi. Mustafa Kemal Paşa Atatürk qədim türk tarixini, ön türklərin tarixini, Turan tarixini, Mesopotamiya tarixini öyrənmək üçün Avropadan bir sıra görkəmli bilim adamlarını Türkiyə dəvət eləmişlər və onlar Türkiyədə sumerolojiyanın əsasını qoymuşlar. Landesberger də başda olmaqla. Beno Landesberger. Və çox uğurlu bir şəkildə bunu əsaslandırılır və Türkiyənin orta məktəblərdə, deməli, məktəblər üçün nəzərdə tutulan, nəşr olunan əsərlərində türklərin kökü, onların qədim tarixi Sumerlərə, Qutilərə, Kassilərə və s. bağlanmış oldu dərslərdə keçdi. Lakin 2. Dünya müharibəsindən sonra 1949-cu ildə belə bir Fulbright sazişi adlı bir sənət meydana çıxdı. Fulbright sazişi. O sazişin banisi Amerika astroloqu, Sumerşunası William Fulbright idi. O Amerikada yaşayırdı, böyük bir alim idi. Bibliyanın Sumer eposları ilə, Sumer əfsanələri ilə, Yahudilərin və Samilərin Sumer tarixi ilə əlaqələri məsələsinə həsr olunmuş. Çox elm əsərlərin müəllifi idi, çox məşhur bir alim idi. Məqsəd nə idi? Deməli, 2. Dünya müharibəsindən sonra türklərin, ön türklərin, Sumerin, Mesopotamiyanın, həm də Mərkəzi Asiyadakı Turanın tarixinə sahib çıxmaları və öz əsərlərində türklərin bunu elmi cəhətdən əsaslandırmaları Avropanı çox narahat edirdi. Ona görə bu məsələnin qarşısını almaq üçün hərəkətə keçdilər. Fulbright'a göstəriş verdilər. Fulbright 1949-cu ildə Türkiyəyə gəldi. Türkiyə siyasi elitası ilə, hökuməti ilə belə bir razılığa gəldilər ki, Türkiyə inkişaf eləmək üçün, Avropaya inteqrasiya olmaq üçün ilkin şərt ondan ibarət olacaq ki, çünki Türkiyə NATO-ya üzv olmalıydı. Türkiyə, deməli, Sovet İttifaqı Türkiyəyə ərazi iddiaları irəli sürdü və hətta onu şərq ərazilərini işğal etmək üçün müəyyən hazırlıq işləri də görmüşdü. İkinci Dünya müharibəsindən sonra, ondan sonra da dəfələrlə ultimatum verilirdi ki, Ərzuruma qədər onun ərazilər Ermənistan ərazisidir, keçmiş Rusiya ərazisidir, buralar yenidən qaytarılmalıdır və s. Bu təhlükələrin, bu iddiaların qarşısında Türkiyə Sovet İttifaqı qarşısında bir çıxılmaz vəziyyətdə idi. Yəni, böyük bir təhlükə var idi. Sovet İttifaqı qalib bir devlət idi İkinci Dünya müharibəsi. Ona görə də
Türkiye devleti Qərb ölkələriyle, Amerika ile müttefiklik əlaqələri yaratmak için, öz təhlükəsizliyini təmin etmək için müəyyən yollar axtarırdı. Hı-hı. Bu məqamdan istifadə edən imperialist dairələr və eyni zamanda elmi dairələr Türkiyə qarşısında belə bir 1909-cu ildə Fulbright sazişi ilə tələb qoydular ki, Türkiyə ancaq o şərt ilə Qərb iqtisadiyyatına inteqrasiya oluna bilər və NATO'nun üzvü ola bilər ki, o Atatürk'ün koymuş olduğu qədim Türklərin, Turanın tarixini araşdırma cəhdlərindən imtina etsin və Atatürk'ün zamanında dərsliklərdəki Turan tarixi, ön Türklərin qədim tarixi, onların Sumerə, Mesopotamiya tarixinə, yəni Anadolu'da mövcud olmuş qədim ön Türklərin, Turanların tarixinə istinadı aradan qaldırılsın və ləğv edilsin. Çox maraqlıdır. Bəli. Biz zaman zaman bu Turan ifadəsi ilə bağlı da dünya tarixçiliyində də, ədəbiyyatda da belə bir tendensiya ilə üz-üzə qalmış ki, Turan ifadəsi ilk dəfə elə Şahnamədə öz əksini tapıb. Amma sizin ortaya qoyduğunuz bu diskurs Turan ifadəsinin sivilizasiyanın mərkəzi olması anlamındadır. Yəni aşağı yuxarı 1000 il bundan öncəki Firdosi ara, 10.000 il öncəki sivilizasiyanın mərkəzi ara, məsələn deyir, ondan neçə min illik öncə. Bəli. Bu düşüncə haradan ortaya gəlib? Bax, Azərbaycan tarixçiliyi Sovet dönəmində bayaq dediniz, bütün Türk düşüncəli insanları məhv elədilər. Və mən gələcəm 90-cı illərin əvvəllərində tarixçiliyimizdə yeni bir mərhələnin başlaması. Amma öncə bu Turan ifadəsinə bir aydınlıq gətirək. Bəli, çox maraqlı şeydir. Maraqlı sual verdiniz, təşəkkür edirəm. Buyurun. İndiyə qədər, yəni 90-cı illərə qədər belə bir anlayış, təfəkkür mövcud idi ki, rəsmi tarixşünaslığında, tarixşünaslığında, istər qərb tarixşünaslığında, istərsə də xüsusən də Sovet dövrü Rusiya Sovet tarixşünaslığında ki, Turan bilavasitə Şahnamədən, Firdovsinin Şahnamə əsərindən irəli gələn bir əfsanədir. Bu əfsanənin kökündə də Turanlar, Turanlılar, Turlar, heç də ön türklər, qədim türklər deyil. Bunlar İran dilli köçəri tayfalardır. İran-Turan müharibəsinin kökünü türklərlə İran arasındakı müharibə kimi deyil. İran dilli köçəri xalqlarla oturaq köçəri xalqlar arasında olan münaqişə, dini zəmində və s. əsaslarda baş verən deməli, münaqişə kimi qəbul etmək olar. Həm də Ələsgər bəy, orada bir şərti coğrafiyada müəyyən edirlər. Amuda Dərya çayının bəli, sağ sahili və sol sahili anlamında. Hətta belə bir fikir var ki, deməli, Manüçörlə Əfrasiyab arasındakı müharibə zamanı, savaş zamanı belə bir razılığa gəlirlər ki, deməli, Elbrus dağlarından bir əsgər ox atır, ox gedib düşür. İndiki, deməli, o zaman Bəlx deyildi, Bəlx çayının üzərinə düşür və o çay İranla Turan arasında hər iki deməli hökmdarın razılığı ilə səhrət kimi müəyyən olur. Bu əlbəttə bir əfsanədir, əfsanədir. O ki qaldı Turan adının kökünə, çox maraqlıdır. Dediyim kimi bütün elmi dairələr, yəni rəsmi tarixşünaslar Rusiyanın, Sovet dövrünün və Qərbin bəzi tarixi elmi dairələrində Turan termininin özünün də kökünü İran dillərində axtarırlar. Bu tamamilə yanlışdır. İlk dəfə 1875-ci ildə Fransanın böyük sumeroloqu, biz şumerşünas deyilik, sumeroloqu Joseph Oppert bir məqalə dərc elədi Turan mövzusunda. Julius Oppert Turanizm nəzəriyyəsinin banilərindən biriydi. O yazdı ki, deməli, məqalənin adı, deməli, Asiatika jurnalında dərc olunan Fransada məqalə idi. Orada deməli şərqşünaslığa həsr olunmuş bir elmi məcmuədir o. Orada 1875-ci ildə dərc olunan məqalənin adı Sumer və ya heç nə mənası belə idi. O məqalə bir çox tədqiqatçıların nəzərindən indiyə qədər qaçmışdı. Mən onu arxivlərdən aşkar elədim və məqalənin geniş şərhini kitabımda da verdim. Oppert orada yazır ki, Turan adını Şahnamədən irəli gələrək İran dili əsasında izah eləmək tamamilə yanlışdır. Hı-hı. Turanın və Turyanın İrana, İran dilli xalqlara heç bir adiyyəti yoxdur. Bu sözün kökündə Sumerlərin Tur termini durur. Tur sözü izahını verir.
Tur sözü Sumer dilində oğul deməkdir, həm də tanrıdır. Tanrının oğlu olmaq etibarilə həm də tanrıdır özü. Bunun İran dilinə, İran mifologiyasına heç bir dəxili yoxdur. Kökü Sumerə bağlanır. Ona görə də deyir ki, Ön Asiyada Turanın vətəni Şahnamədə və Avestada adı çəkilən Turyanın özü, Turanın özü elə Sumerdir. Yəni onun da dediyindən belə çıxır ki, əvvəlcə qeyd elədiyimiz kimi birinci deməli Turan olub Sibirin cənubu, Altay, Ural dağları ərazisi, ikinci Turan olubdur Türkistan, Turan, üçüncü Turan isə Sumer adlandırılmış iki çay ərazisi olub. Etimoloji olaraq Turan türklərin yaşadığı məkan anlamında, elə mi? Yəni Turan, bir mənalı şəkildə. Bir neçə onun şərhi var. Aha. Turan adı deməli Lenormand, François Lenormand, fransız sumeroloqu, Oppert, Mortmann, Delitz öz lüğətlərində izah edirlər ki, Turun kökü qeyd elədiyim kimi Sumerlərə bağlıdır. Tur Sumer tanrısıdır. Günəş tanrısının mənası Tur adının mənası günəş tanrısının utunun, utu da od deməkdir. Yəni bu bütün sumeroloqlara tarixçilərə məlumdur. Sumer deməli Sumerin günəş tanrısının adı utuydu. Yəni oduydu. Və deyir ki, Tur deməli günəş tanrısının utunun öküzüdür. Tur sözü oğulla yanaşı eyni zamanda öküz anlamı daşıyır. Həm də gənc öküz, balı öküz və s. Eyni zamanda oğul adı daşıyır. Eyni zamanda tanrıdır. Turan adının mənası bir neçə etimologiyası var. Birincisi odur ki, Turan An tanrısının Tengrinin Sumerdə bilirsən ki, bilirsiniz ki, tanrının adı Dingir idi. Dingir də o böyük sumeroloqların izah elədiyi kimi Tengri adının qədim fonetik şəklidir. Dingir adı. Dingir anın bir ideoqramıdır. An Sumerdə göyüzü tanrısıdır. An həm də göylə necə deyirlər, eniləşdirilir. An həm göylə... də mənsubiyyət bildirmirmi an? Yəni... An o başqa mövzudur. Landesberger yazır ki, an Kassi və Kuti dilində cəm şəkilçisidir. Məkan, bəli. Yer və cəm şəkilçisidir. Məsubiyyət şəkilçisidir eyni zamanda. O baxımdan Turan adını da, məsələn, Kuti və Kassi dillərində turların ölkəsi və yaxud da turlar kimi aynen. izah oluna bilər. Amma Sumer şeyində isə etimologiyasında Turan, Turun oğlu, anın oğlu deməkdir. An Sumerdə baş Allahı idi, göyüz Allahı idi. Yəni onun ekvivalenti, onun ideoqramması Dingir idi. Və 8 guşəli mexi yazılarında Dingir adı 8 guşəli ulduzla verilirdi. Sumerin 3 yaradıcı tanrısı var. Yəni bizim 8 guşəli ulduzun bir bəli, kökü ora gedir, Sumerə gedir ora çatır. Tanrının işarəsi. Mən bir də izləyicilərin nəzərinə çatdırıram ki, hörmətli Ələsgər bəyin qələmindən çıxan Dünya tarixinin Turan dövrü adlı kitabını bugün biz ilk dəfədir mənim əlimə çatdı bu kitab. Ələsgər bəy. Sizdən üzr istəyirəm, Rüfət bəy, açmısınız. Bax, bu xəritədir. Burada altında yazılıb. Fransız sumeroloqu Lenormand 1895-ci ilə Turanın xəritəsini cızıb. Bax, Turanın xəritəsini izləyicilərimizə göstərək bu şəkildədir. Yəqin ki, bunu deməli... Mesopotamiyadan başlayır, Cənubi Sibir ta ki, Mərkəzi Asiyaya doğru gedir. Lenormandın cızdığı Turan xəritəsidir. Hər halda bu kitabı oxumaq hər birimizin borcudur. Yəni qədim Mesopotamiya xalqlarının və mədəniyyətinin kökləri haqqında Turan nəzəriyyəsi birinci fəsildən ta 35-ci fəsil Turanlı Pelaskların ölkəsi Yunanistan. Bəli. Çox maraqlıdır. Yəni Yunanistanda da Türk faktoru bu kitabla Yunan mədəniyyətinin kökünü Turanlılar, Pelasklar qoymuşlar. Yunanlar sonra şimaldan Hellenlər deməli irəliyərək Pelasklarla mübarizə aparmışlar. O mübarizədə Pelasklar məğlub olaraq Ege dənizi adalarına, Aralıq dənizi adalarına köçmüş və orada da böyük Lemnos adasında və s. böyük mədəniyyətlərin əsasını qoymuşlar. Və Avropa tarixçilərinin özləri yazır ki, biz Yunan mədəniyyətini şişirdirik. Yunanın bu cür fəxr elədiyimiz, Avropalıların fəxr elədiyi Yunan mədəniyyətinin kökünü məhz Turanlılar qoyublar, Pelasklar qoyublar. Yəni belə ifadələr var. İndi faciə budur ki, verilişimizin əvvəlində də Ələsgər bəy qeyd etdi. Zaman-zaman Turan faktoruna, ümum Türk tarixinə bir qərəzli münasibət olub. Bunu biz danışdıq əslində. Bir də bizim ölkəmizdə
Məsələn, dünya tarixçiliyinin yaranma dönəmi vardı. Son 200 ildə bu tarixçiliyin bir profesyonel şəkildə yazılmasının şahidi oldu. Peşəkar olaraq. Peşəkar olaraq. Yəni, amma Herodot var, Strabon var, nə bilim, bizdə də İskəndər Münşi var və digərləri var. Bunlar səllamətçi idilər təbii ki. Bəli. Amma peşəkar şəkildə tarixçiliyin yaranması 19-cu əsrin ikinci yarısından başlayır. Mənim əgər tarixçinin yanında cəsarət olmasın. Bəli. Azərbaycanda isə bir çar dönəmində, indi Abbasqulu Ağa Başxanovların yazdığı tarixlər var, o da təbii ki, ədəbiyyatçı idi. Bir də Sovet dönəmində yazılan tarix var, çar dönəmindən sonra. Bizim o 2 illik Cumhuriyyət dönəmimizdə də, yəqin ki, bu məsələlərlə bağlı müəyyən təşəbbüslər olsa da, reallaşa bilmədi, işğal olundu Azərbaycan. Və işğal dönəmində, o 70 il ərzində, bu Turana düşüncəsi olan, Turana etiqadı olan insanların fiziki məhvinin biz şahidi olduq, elə deyilmi? Bəli, bəli. Və gəldi çıxdıq 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində yeni bir tarix şüuru yarandı. Biz məsələn gənclik dönəmimizdə broşuralar oxuyurduq, Turanla bağlı və 92-ci il Xalq Cəbhəsi iqtidarından sonra təşəbbüslər daha da reallaşdı. Çünki Hakimiyyətin birinci şəxsi özü də tarixçi idi və Turana inanan tarixçi idi. Bəli. Amma yenə də 93-cü ildən sonra tarixçiliyə, tarixşünaslığa olan münasibət dəyişdi. O, mən istəyərdim bugünün prizmasından Azərbaycan-Türk tarixçiliyinə bir münasibətinizi eşidək və bugün Azərbaycanın tarixşünaslıq elminin durumunu sizlə eşidək. Çox sağ olun. Çox önəmli bir mövzuya toxundunuz. Mən peşəkar bir tarixçi kimi, çünki tarix, Universitetin Tarix Fakültəsində təhsil almışam, özümü tarixçi hesab eləyirəm. Həm də Əbülfəz Elçi bəyin yetişdirdiyi bir, onun məktəbinin məzunu olan bir tarixçi kimi. Onu qeyd edeyim ki, Sovet dövründə Azərbaycan tarixi başdan başa saxtalaşdırılmış bir tarix idi. Təhrif olunmuş, saxtalaşdırılmış bir tarix idi. Azərbaycan ərazisində mövcud olmuş o qədim devlətlərin tarixi türklərə deyil, bilavasitə İrana, İran dilli xalqlara və s. bağlanılırdı. Atropatena adlı uydurma bir dövlət yaradılmışdı ki, dünyada Atropatena adlı bir dövlət mövcud olmayıb, bunu Avropa tarixçiləri deyir və mən də burada qeyd edirəm. Yəni bu kitabda o tendensiya darmadağın edilir. Bəli, tamamilə darmadağın edilir. Anladım. Və bizi yanlış yola sövk eləyirdilər bilərəkdən. Dediyim kimi, Sovet dövründə tarix elmi bir mərkəzi ideologiyanın əsas tərkib hissələrindən biriydi. İdeoloji bir elm idi. Ona qədər bizim öz tariximiz əlimizdən alınmışdı. Məsələn, Urartu tarixi ilə məşğul olmaq Azərbaycanlara qadağan idi. Urartu tarixi verilmişdi ermənilərin inhisarına. Hititlərin və yaxud ona xattilərdə deyilir, hurilərin tarixi verilmişdi Qafqaz dillərə və gürcülərə. Bizə isə verilmişdi ki, ancaq biz Atropatena və kiçik bir Manna kimi bəylik dövlətləri ilə məşğul olurduq. Bunların, bu iki dövlətin ümumiyyətlə şərq tarixində, türk tarixində səndən elə böyük bir önəmləri olmayıb. Məsələn, Urartu tarixindən fərqli olaraq. Bizə isə Urartu tarixini öyrənmək qadağandır. Burada mən ilk dəfə Azərbaycan tarixşünaslığında Urartu dövlətinin, Azərbaycan ərazisində məhz yaradılmış Urartu dövlətinin Azərbaycan türkləri ilə, ön türklərlə əlaqəsi, həm də öz deyimimlə yox, Avropa deməli arxeoloqlarının Güney Azərbaycan ərazisində, Urmiya gölü ətrafında, Beştamda və s. ərazilərdə apardığı arxeoloji tədqiqatların nəticəsinə, Urartu dilində olan mətnlərin tərcüməsinə ki, o mətnlərin bir neçəsi bizim Culfanın dağlarında aşkar olunmuşdu. İlanlı dağda aşkar olunmuşdu. Urartu deməli hökmdarlarının orada kitabələri var, indi də mövcuddur. Lakin bütün bunların bizdən xəbəri yox idi, bizdən gizlədilirdi və bunları ermənilərə ancaq izin vermişdilər ki, onları öyrənsinlər. Bizə qadağan idi. Urartu isə Avropa tarixçilərinin, həm də müasir Avropa tarixçilərinin qeyd elədiyi kimi, yazdıqları kimi, deməli, arxeoloji, lingvistik dəlilləri əsasən 100% bir Turan dövləti idi, öntürk dövləti idi. İndi meydana çıxıb və Urartu dövlətinin əsas mərkəzi, onun təşəkkül tapılığı əsas mərkəz isə Güney Azərbaycan və Urmiya gölünün ətrafı idi. Urmiya sözünün özü də Urumlardan gəlmədi. Urumlar Urartunun ən öndə gedən əsas etnoslarından biri idi, hakim etnoslarından biri idi. Urartular özlərinə heç zaman Urartulu demirdilər. Biayneli deyirdilər. Və ilk dəfə mən Biayneli sözünün Diakonovun başqa
Görkəmli, Meşşan İmnorun vesaire eserlerine, Urartu dilinin tercümesine, dilindeki metinlerin tercümesine esaslanarak deyirəm ki, Biyaneli Urartuların öz adlanmalarıydı. Sözün mənası nədir? Bəy sözüdür. Biyaneli Urartuların hakim, hökumdar sülaləsiydi və öz devletlerini onlar öz hökumdar sülaləsinin adı ilə Biyaneli adlandırırdılar. Biyaneli, Biyaneli bəylərin dövləti, bəylərin ölkəsi. Mənası budur. Yəni Meşşaninovda, Diakonovda burada lingvistik deməli nümunələrlə mən onları əsaslanaraq izah eləyirəm Biyanelini. Yəni ki, Urartunun tarixi yeni Azərbaycan tarixinin ən qaranlıq səhifəsini təşkil eləyir. Urartu tarixinin və amma tədqiq olunub bizim özümüz tərəfindən deyil, Avropanın müasir Avropa tarixçiləri tərəfindən Urartunun Azərbaycan ərazisindəki o böyük arxeoloji abidələri və s. dərindən öyrənilib və Stepan Kroll, bir çox Alman alimi Stepan Kroll'dur, Salvini'dir, İtalyan alimi ki, müasir Urartu şunaslardır, Sümer şunaslardır, onlar yazırlar ki, Azərbaycan, hətta onların əsərləri var. Azərbaycan deməli, Azərbaycanda Urartu devlətinin tarixi ilə əlaqədar olaraq. Bunlar da yazırlar ki, Urartu dövlətinin deməli, kökünü Güney Azərbaycan təşkil edir və Güney Azərbaycanda Azərbaycanın tarixinin başlanğıcı Urartu dövləti ilə, yəni gerçək tarixin başlanğıcı Turanlı Urartu dövlətinin tarixi ilə başlayır. Bu bizim tarixdir. Amma çox təəssüflər olsun ki, biz buna deməli, necə deyirlər, təqiqə təsir eləmirik. Urartu adındakı Arta sözünün özü də, Arta sözünün özü təmiz türk sözüdür. Urartu adının mənası dağlıların ölkəsi deməkdir. Qədim türk lüğəsinə də baxın, orada da art, dağlı yüksəklik, dağ beli və s. Hətta Ərdəbil adının özünün də artabeli, dağ beli deməkdir. Bunu mən yazmıram, bunu Avropa tarixçiləri yazır. Artabil deyirlər orada, İran tarixçiləri, amma artabeli... Artabeli, dağ beli yəni. Nə gözəl. Hə, dağ beli, budur. Həzirəyicilər, verilişimizin sonuna yaxınlaşırıq, amma bir məsələni, yəni Ələsgər bəy danışır, Ələsgər bəy uzun illərdir ki, Almanya'da yaşayır, amma gördüyünüz kimi Türk-Azərbaycan məfkurəsindən bir an belə geri çəkilməyib. Ələsgər bəy həm də Milli Hərəkatçılar Birliyinin quruculardan biridir. Bu fəaliyyətinə görə təşəkkür edirik ona. Amma bugün elmdən danışırıq və Azərbaycan elminin durumu bugün əlini vicdanının üstünə qoyan heç bir alimin razı sala bilməz. Biz deyirik ki, Sovet dönəmində Türk Turan düşüncəsində olan insanları fiziki məhv elədilər. Bəli. Doğru mu? Amma Sovet dönəminin kadrını mövcud Azərbaycan hakimiyyəti gətirir Milli Elmlər Akademiyasının başına qoyur. Mən açıq deyirəm Ramiz Mehdiyevin timsalında. Və Azərbaycanda biz yeni tarix düşüncəsini, tarixə yeni baxışı, elə dünya tarixinin Turan dövrünü yeni baxışla necə görə bilərik? Baxın, Azərbaycanda tarix, elm sanki mövcud hakimiyyətin gürovuna çevrilib. Bax, mən istəyərdim bir ziyalı kimi buna sizin fikrinizi eşidək. Əlbəttə, düz buyurdunuz Rüfət bəy. Sovet dövründən mövcud olan tarixşünaslığının, tariximizin təhrif olunması, saxtalaşdırılması tendensiyası çox təəssüflər olsun ki, hələ də davam edir. Müstəqil bir dövlətdə yaşamağımıza baxmayaraq, yenə də Azərbaycan tarixşünaslığında əksəriyyət etibarilə, yəni demirəm 100%, əksəriyyət etibarilə o zamandan qalan Avropa sentrizm deməli, nəzəriyyəsi əsasında yanaşılır və şərh olunur Azərbaycan tarixi. Bu tamamilə yanlış bir şeydir. Azərbaycana elçi bəyin qoymuş olduğu o metodologiyan yanaşmaq lazımdır. Vətənpərvərlik əsasında, elmi əsasda yanaşmaq lazımdır. Təkcə ideoloji baxımdan vətənpərvərlik demirəm, elmi baxımdan. Azərbaycan tarix elminə Sovet dövründən başlayaraq həmişə gerçək elmi tərif eləyən tendensiyaları rəhbər tutan insanlar rəhbər deməli, təyin olunublar. İqrar Əliyev, ondan başqa, əvvəl başqaları və s. Həmişə bu tendensiyanı rəhbər tutublar ki, Sovet dövrü, Sovet ideologiyasının bizim üçün nəzərdə tutduğu o çərçivədən kənara çıxmaq olmaz. Yəni, tariximizin təhrif olunması davam edilmişdir. Çox təsir olsun ki, bu da bu dövrdə də bu tendensiya davam eləyir. Bəzi çox uğurlu
əsərlər yazılsa da Azərbaycan tarixi haqqında, əlbəttə bunlar da inkar eləmək olmaz. Müasir dövrdə Azərbaycan tarixinə aid bir çox uğurlu adlarını çəkmək istəmirəm ki, reklam olsun. Bir çox görkəmli alimlərimiz Azərbaycan tarixinin müxtəlif məsələlərinə həsr olunmuş çox dəyərli elmi əsərlərin müəllifidirlər. Lakin çox təəssüflər olsun ki, o elmi əsərlər Azərbaycan tarixinin çoxcildlik əsas vasitəsi, vəsaiti olan o çoxcildlik tarix əsərində öz əksini tapmayıbdır. O 9 cildi, neçə cildi o əsər İqrar Əliyevin baş redaktorluğu ilə rəhbərliyi almışsan, tamamilə Sovet dövründə olmuş tendensiyanın davamıdır. Azərbaycan tarixinin təhrif olunmuş istiqamətlərini özündə yenidən əks etdirir. Ona görə də Azərbaycan tarixi əlbəttə yenidən yazılmalıdır. Mən demirəm, Azərbaycanda çox istedadlı, təcrübəli tarixçilərimiz var və Azərbaycan tarixinin müxtəlif mövzularından uğurlu əsərlər yazırlar. Amma bu əsərlər geniş oxucu kütlələri üçün naməlumdur. Ona görə ki, Azərbaycan tarixinin əsas fundamental əsəri olan o 9 cildlik o silsilədə o gözəl təcrübə, yeni fikirlər, elmi nəzəriyyələr, gerçək elmi nəzəriyyələr öz əksini tapmamışdır. Məsələn, Azərbaycanda niyə bir dənə həqiqi mənada Pensilvaniyada, Chicago'daki orada şumerologiyanın əsas mərkəzləridir, orada təhsil almış, elmi öyrənmiş heç bir təqiqatçımız yoxdur. Urartu dilini bilən, Urartu tarixini öyrənmək üçün hazırlanmış heç bir mütəxəssisimiz yoxdur. Niyə? Azərbaycan devlətinin bu məsuliyyət daşıdığı bir məsələdir. Ona görə də bizim sumeroloji üzrə, ondan sonra astrologiya üzrə sami dillərini gözəl bilən və yaxud da sanskriti gözəl bilən mütəxəssislərimiz yoxdur. Azərbaycan tarix elmi, Azərbaycan elmi mərkəzi, Azərbaycan Elmlər Akademiyası ki, Azərbaycan devlətinin əsas elmi strukturudur, təşkilatıdır. Onlar bu işə maraq göstərmədilər. Gənc alimləri Avropada, Avropada, Almaniyada, sonra yenə qeyd elədim ki, dünya sumerologiyasının mərkəzi olan Pensilvaniyada, Chicago'da, İngiltərədə, Londra, Oxfordda tədris olmaq üçün, mütəxəssis yetişmək üçün göndərməli, seçib göndərməlidirlər. Göndərmədikləri üçün də mən bir tarixçi kimi baxıram elmi məqalələrə, beynəlxalq elmi konferanslara, ermənilər Urartu haqqında, Kritlər haqqında, nə bilim, hətta ön türk olduqları böyük alimlər tərəfindən təsdiq olunmuş, təqdir olunmuş subarları belə, Savir də deyirlər, müasir dövlətlər, subarları belə ermənilər artıq özlərinə çıxırlar. Amma dünya tarixşünaslığının o 18-19-cu əsrdə subarların 100% türk olduğu, subarlarla sumerlərin eyni kökə malik olan, amma müxtəlif ləhcələrdə daşıyan eyni etnos olduğu böyük tarixçi, sumeroloqlar, sonra astroşünaslar öz əsərlərində təqdir eləyirlər və eyni zamanda onları öyrənirlər. Biz isə bu məsələdə olduqca çox təəssüflər olsun, geridə qalmışıq. Nə gürcülərlə, nə ermənilərlə bu beynəlxalq elmi mərkəzlərdə, o qədim tariximizdən əlaqədar mübahisələrdə, müzakirələrdə iştirak eləmək üçün hər hansı bir mütəxəssisimizi çox təəssüflər olsun ki, görmürük. Çox təşəkkür edirəm, Ələsgər bəy. Bəzən bizim verilişlərimizin əsas kütləsi ölkədəki sosial, iqtisadi, siyasi, ictimai məsələlərə həsr olunur. Bu elmi, tarixi məsələlərə də təbii ki, biz öz efirimizdə yer verməliyik və veririk də. Bəlkə izləyici üçün maraqlı olar ki, niyə biz çörək problemi yaşayırıq, yaşamaq problemi yaşayırıq, belə deyək, normal qidalanma problemi yaşayan millət üçün kitab nə üçün önəmlidir? Ona görə önəmlidir ki, baxın, bizim illərlə ermənilər hətta türk tayfalarını belə özünü küləkdirirlər. Biz illərlə bu məsələ qarşısında sustuğumuza görə bugün o bədnam qonşularımız 30 il torpaqlarımızı 28 il işğalda saxladılar. Bugün də elə bizim o torpaqlarımızın müəyyən hissəsinin taleyi bəlli deyil. Xankəndinin, Xocalının, Ağdərənin, Xocavəndin. Yəni, Bakıda oturub Zəngəzura gedirik deməklə deyil. Biz gərək eyni zamanda hərbçimiz savaşdığı kimi, diplomatiyamız savaşdığı kimi, əgər savaşa bilirsə təbii, elmimiz də savaşmalıdır. Məncə, elm daha öndə getməlidir ki, elmi cəhətdən bunları ispat eləyə bilək və bədnam qonşularımızı da elm müstəvisində də yerlərində otura bilək. Təbii ki, haqq olaraq, ədalətli şəkildə mən hörmətli Ələsgər bəyə çox təşəkkür edirəm bugünkü verilişimizdə bu qiymətli kitabı biz təqdimatın, belə deyək, başladıq.
Kanalınç olarak. Dünya tarixinin Turan dövrü. Xeyirli uğurlu olsun. Mən həmişə demişəm, tarixçi deyiləm, amma tarixi çox sevirəm. Azərbaycanın, çağdaş Azərbaycan, yəni bizim güneyli quzeyli Azərbaycanımızı deyək, tarixini öyrənmək üçün ümumtürk tarixi konseptində öyrənilməlidir. Bəli. Əgər ümumtürk tarixi öyrənilməyəcəksə, mən düşünürəm ki, bizim də tarixə gerçək aynanı göstərə bilməyəcək. Və bu əsnada bu kitabın, Ələsgər bəyin təqdimatında bu kitabın mənə elə gəlir ki, öz payı olacaq. Uğurlar deyirəm sizə Ələsgər. Sağ olun. Yazıda versəniz bir kəlmə deyərəm. Buyur, buyur, son olaraq. Bu kitabı xüsusən də mən gənclərimizi nəzərdə tutub yazmışam. Ona görə ki, bizim yaşlı olan, mən yaşlı olan və yaxud da məndən yaş etibarilə bir kiçik olan Sovet dövründə yaşamış, 90-cı illərin əvvəllərində fəaliyyət göstərmiş insanların bir çoxuna Turan məsələsi, Turan problemi, Turanın tarixşünaslıqdakı yeri müəyyən dərəcədə aydındır. Yəni, tərif olmuş şəkildə olsa da və s. Yəni, yeni bir mövzu deyil. Ona görə də mən bu əsərimi gəncləri nəzərdə tutaraq yazmışam. Çünki hər bir gənc müasir dövrdə də, xüsusən də bu tarixi qələbəmizdən sonraki Zəngəzur adlanan o bizim qədim topraqlar üzərindən Türk dünyasına yeni bir yol açılır, yol açılacaq və biz indi də bütün deməli sosial şəbəkələrdə, mətbuatda da Turan yolu açılır və s. ifadələrini işlədirik. Mən gənclərə ona görə də bu kitabı yazmaqda Turanın nə demək olduğunu, bu doğrudan da bir şahnamədən gələn bir əfsanədir, yoxsa gerçək bir dünya tarixinin böyük bir dövrünü əhatə edən gerçək bir tarixi hadisədirmi? Bəli, Turan şahnamədən gələn bir uydurma, əfsanə deyil. Turan öz dərin köklərimizə, ön türklərin qədim tarixinə bağlı olan və dünya tarixinin böyük bir hissəsini əhatə edən tarixi bir gerçəklikdir. Turan bir neçə mərhələdən ibarətdir. Birinci Turan, ikinci Turan, üçüncü Turan. Hətta mən kitabımda Avropada Turan adlı dövlətlərin, Avropa tarixçilərin öz əsərlərinə istinad edərək sübut eləyirəm. Özümün uydurmam kimi yox, fikirlərimin, düşüncələrə məsul kimi yox. Məhz Avropa tarixçilərin, özlərinin, Avropa xalqlarının təşəkkülündə, etnogenezində Turanlıların, ön türklərin oynadığı rol, Frank dövləti böyük bir imperiya idi Avropada, böyük bir imperiya idi. Onun cuman edildiyi, iddia edildiyi kimi əsasını Avropalılar deyil, onun əsasını Hunlar və Sarmatlar qoyublar Frank dövlətini. Yəni, Avropanın xalqların etnogenizm formalaşmasında ilkin olaraq hələ Hind Avropalılar tarix səhnəsinə qədəm qoymadan öncə vəhşi halda yaşadıqları dövrdə Turanlılar Avropada sivilizasiyanın, uyğarlığın ilkin rejimini yaratmışlar ki, Avropalılar sonradan tarix səhnəsinə qədəm qoyduqdan sonra bunları özününküləşdirdilər və buna özününküləşdirməyə cəhd etdilər. Çünki bizim çox təəssüf olsun ki, istər Türkiyədə, Azərbaycanda, digər Türk cümhuriyyətlərində tariximizin bu qədim dövrünü öyrənilmə tendensiyası bir o qədər də uğurlu deyil. Çox sağ olun. Çox sağ olun, Ələsgər bəy. Daha bir verilişimizin sonuna gəlib çatdıq, əziz izləyicilər. Canlı yayımımızı burada nöqtələyirik. Yəni, Açıq Söz proqramının daha bir buraxılışı burada sona çatdı. Ələsgər bəyə və bütün izləyicilərimizə təşəkkür edərək canlı yayımızın sonuna gəlib çatdıq. Sağ olun, sağlıqla qalın. Tanrım vətənimizi, tanrım millətimizi qorusun. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun.